Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Döyüş əməliyyatları əsasən cəbhənin Ağdam, Xocavənd və Qubadlı istiqamətlərində davam edib. Bu barədə Pravda Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, müdafiə olunan düşmən bölmələri cəbhənin bəzi istiqamətlərində şəxsi heyət və hərbi texnikada itkilər verərək geri çəkilməyə məcbur edilib. Düşmənin silah, sursat, ərzaq ehtiyatları tükənmək üzrədir. Avtomobil və digər hərbi texnika üçün ehtiyat hissələri çatışmır. Noyabrın 2-sində saat 06:00-dan başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ağdam və Ağcabədi rayonlarının kəndlərini artilleriya atəşinə tutur. Axar Az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistanın daha bir yalanı ifşa olunub. Redaktor Az xəbər verir ki, bu barədə Prezident Köməkçisi Hikmət Hacıyev rəsmi Twitter hesabında paylaşım edib. Belə ki, Ermənistan tərəfinin iddiasına görə, güya Azərbaycan Silahlı Qüvvələri qəbristanlığı hədəf alıb. Lakin Hikmət Hacıyevin paylaşımından bu iddianın əsassız olduğu sübuta yetirilib. Belə ki, qəbristanlığa düşdüyü iddia edilən Smeç raketinin mühərrik hissəsində hörümçək torunun olduğu üzə çıxıb. Uğursuz erməni saxtakarlığı. Hörümçək torunu təmizləməyi belə unudublar, deyə Hikmət Hacıyev qeyd edib. Dövlət rəsmisi əlavə sübut kimi düşmənin Tərtərin Ələsgərli kəndinə atdığı raketin də fotosunu paylaşıb. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlunun böyük nümayəndə heyəti ilə Bakı səfərindən də bəlli oldu ki, bu həftə Qarabağ üçün həm hərbi, həm də siyasi cəhətdən həlledicidir. Pravda Azın xəbərinə görə, bunu Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlu deyib. Bu həftə ərzində cəbhədə tam və qəti qələbənin çalınması və Qavr qonşularımızın diplomatik müstəvidə məğlub edilməsi gözlənilir. Qavr sözünü təsadüfən işlətmədi. Biz tərəflə də dinsiz, imansız, mərhəmətsiz və inadkar adamlara Qavr deyərdilər. Məsələ burasındadır ki, Ermənistanın hazırki hərbi siyasi rəhbərliyinin mənasız inadkarlığı nəticəsində ermənilərin itkiləri artıq həndəsi silsilə ilə artır. Elə ona görə də ermənilər üçkünür ki, canlı qüvvə itkiləri barədə əvvəllər verdiyi rəsmi açıqlamalar da dayandırıblar. Çünki son günlər Qırmızı Bazar ətrafında yarım mühasirəyə düşən ermənilərin artıq qaçmağa da yeri qalmadığından saysız-hesabsız itkilər verirlər. Qorunmaq üçün mövcud olan bunkerləri, səngərləri və istehkamları da Azərbaycan ordusunun ardıcıl və sistemli zərbələri ilə sıradan çıxarılır. Onları Müdafiə Nazirliyinin hər gün bir neçə dəfə açıqladığı video süjetlərdən də görmək mümkündür. Bütün bunlara rəğmən erməni hərbi siyasi rəhbərliyinin inadkarlıq etməsi yalnız belə şərh oluna bilər. Görünür ki, Ermənistanda hazırki hakimiyyət məğlub ordunun əsgər və zabitlərinin geriyə sağ və narazı qayıtmasında maraqlı deyillər. Məhz ona görə də erməni əsgər və zabitlərinin sona dək qırılması üçün müharibənin uzadılmasına çalışırlar. Azərbaycan ordusu isə əksinə Quruçlaçın Şuşa Xankəndi yolunu bilərəkdən açıq saxlamaqla erməni hərbiçilərinin Qarabağı tərk etməsinə şərait yaradır. Laçın yolunu indiyədək açıq saxlayır və geri dönənlərə maneçilik törətmir. Göründüyü kimi Paşinyanın yeganə çıxış yolu təslim olmaqdır. Əks təqdirdə yalnız Qarabağı deyil, Ermənistanı da itirə bilər. Gözlədiyimiz bütün xoş xəbərləri bu həftə eşidəcəyik İbadoğlu qeyd edib. İzmir şəhərindəki zəlzələ nəticəsində dağıntılar altından daha bir nəfər xilas edilib. Publika Az xəbər verir ki, bu barədə məlumatı Anadolu yayıb. Məlumata görə, 3 yaşlı qız zəlzələdən 65 saat sonra dağıntılar altından çıxarılıb. Qeyd edək ki, 6,6 bal gücündə yeraltı təkan nəticəsində 76 nəfər həlak olub. Ermənistanın baş naziri Nikol Paşinyan hakimiyyətə gəldikdən sonra Ermənistanın əvvəllər güya daha yaxın və müttəfiq olduğu Rusiya ilə əlaqələrinin zəiflədiyi və qərbə daha çox yön verməsi vəziyyəti dəyişdirdi kimi açıqlamalar absurd adlandırır. Publika Az Axaraza istinadla xəbər verir ki, bu sözləri Rusiyalı hərbi ekspert Igor Karatchenko öz Telegram səhifəsində paylaşıb.
Rəsmi Moskva Paşinyana Putinin dostu olan Robert Köçəryanın və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının baş katibi Xaçaturovun cinayət təqibini, Rusiya telekanallarının Ermənistanda pulsuz yayım şəbəkəsindən kənarlaşdırılmasını, Ermənistandakı Rus şirkətlərinə cinayət işi açılmasını, Ermənistanın dövlət təhlükəsizlik sistemində əsas vəzifələrə çoxsaylı soruş pallarının təyin edilməsini unutmadı, bağışlamadı və bağışlamayacaq. İndi isə qəfildən yana qoxusunu hiss edən Paşinyan birdən Rusiyanın böyük dostu və müttəfiqi oldu. Bojom içmək üçün artıq çox gecdir. Nikol Babayeviç deyə Karolçenko qeyd edib. Hər şey bir nöqtə ilə başladı. Heç inanmazdı ki, bu nöqtə bir dövlətin, bir millətin başına düşən ağır tonnajlı bir daş olacaq. Dəlidir, xəstədir, hətta gizdir dedik, qanmadı. Əksinə, daha da həvəslənib, əlində Şuşada, Xankəndidə sərxoşluq elədi. Oynadı oynatdı bədənini deyil, həm də Azərbaycanın səbir kasasını. Kasa isə daşdı, nöqtənin üzərinə şaquli bir xətt çəkdi. Düz başa düşdünüz, Paşinyanın ağzının üstünə yekə bir nida yapışdırıldı. Beləliklə, cənab Nikolun ağlar günləri başladı. Diqqət etsək, görərik ki, Ermənistanda hakimiyyətə gəldiyi ilk vaxtlarda Nikol Paşinyan Dağlı Qarabağdakı xunta rejimindən üyüdürdü, qorxurdu yəni. Dildə onları dəstəkləsə də, hər vasitə ilə bu xuntanın əl qolunu yaxasından kəsib atmağa çalışırdı. Misal üçün, bir tərəfdən həm Azərbaycana, həm də xuntaya eşitdirirdi ki, Dağlı Qarabağ münaqişəsini oradakı hakimiyyətlə çözün, bizlik deyil. Digər tərəfdən də bu qondarma rejimin əsas funksionerlərindən olan eks-prezident Robert Kaçaryanı məhkəmələrdə, hətta həbsxanalarda süründürdü. Özü də bilə-bilə ki, Kaçaryan sadiq köpəkdir, bu onun ağasının xoşuna gəlməyəcək. Elə də oldu, ağa üz vurmasa da, bəlkə əsəbləşdiyi hiss edildi. Bu azmış kimi, Paşinyan tarixən Erməniyə ağalıq etmiş Rusu, hər daim özü də açıq-aşkar qərbin ayağına verdi. Təbii ki, bu da böyüğün üzünə ağ olmaq, onu aşağılamaq kimi qiymətləndirildi. Amma küçədən götürüb kresloya dırmaşdırılan Nikolu ilə də ağılsız sanmayın. O olduqca ağıllıdır, sadəcə hər şey öz aşını ilə ölçüb. Az sonra bunun izahı olacaq. Paşinyan getdikcə Dağlı Qarabağa səfərlərini intensivləşdirdi. Oradakı qondarma rəhbərliklə, hərbiçilərlə hətta mülki insanlarla sıx təmaslar qurdu. Sən demə altdan-altdan həm də köhnə xuntaçlardan olan qondarma rejimin rəhbəri Baku Sakyanın torbasını tikilmiş. Və zəmin yaranar-yaranmaz, Dağlı Qarabağda qondarma prezident seçkiləri təşkil etdi 2020-ci ilin 31 martında. Düzdür, heç bir dövlət, beynəlxalq təşkilat bu seçkiləri rəsmən tanımasa da Paşinyan istəyinə nail oldu. Beləcə, Bakonu Arayk Arutyunyanla əvəzlədi. Bununla da Dağlı Qarabağı sanki özünə daha da yaxın hiss etmiş oldu. Məsələ artıq Ermənistanın məsələsi yəni. Əlqərəz adam bir cür xəyallara quşandı, bir-birinin ardınca sərsən fikirlər, bəyanatlar səsləndirdi. Hətta xox gəlmək üçün Azərbaycanın dövlət sərhədinə, mülki insanlarına təcavüz etməkdən belə çəkinmədi. Qarabağ sevdasına o qədər qapılmışdı ki, artıq oraya özünün ömürlük istirahət və gəlir məkanı kimi baxırdı. Azərbaycan və beynəlxalq aləmin durğunluğu, cəzasızlığı onu arxayınlatmışdı. Hətta bəd ayaqda ağasının da onu tək qoymayacağından çox ümidli idi. 27 sentyabr 2020 Paşinyan gözlərini ovuşdura-ovuşdura Arakin zənginə yuxudan kəm durur. O kəmlik, bu kəmlik, adam hələ də yuxu nədir yatmır. Yorğundur, əzgindir, üzgündür və ən nəhayət gözü yaşlıdır, ağlar qalıb, içi qaynayır. Azərbaycanın illərdir püskürmək üçün yanı tutuşun səbir kasasından daşan lava bütün ağırlığı və qaynarlığı ilə Paşinyanın kürəyindədir. Yatmaq nədir? Gəzib dolaşmaq, yeyib içmək belə haramıdır artıq. Qarabağın Qarabağı açıldıqca Paşinyan daha da çıldırır, ağlayır, sızlayır və yazıq görkəmində yenə umduğu yerdən ermənilərin ağası Rusdan imdad dilədi. Qarabağın düyünləndiyi, hətta qıfıllandığı Kreml isə onun göz yaşlarına inanmadı. Necə deyərlər, Paşinyanı düzdə, lap elə cıdır düzündə üzü qoyulu qoydu. Məşhur filmdə deyildiyi kimi Moskva göz yaşlarına inanmır. Gələk arşın məsələsinə. Bəli, Paşinyan hər şeyi öz arşını ilə ölçdü, nə xalq düşündü, nə də dövlət. Çünki onun Soros adlı tək ağası var. Nə yazıq ki, bu ağada Qarabağ düyününün ömür boyu açılacağı ehtimalını belə düşünmürdü. Bu səbəbdən də Paşinyanı heliumla qazlandırmışdı. Heliumla doldurulan şarı düşünün, elə hey göyə qalxmaq, uçub getmək üçün çırpınır. Amma nə yazıq ki, onun da ömrü çox qısa olur. Tez alışıb, tez də sönür. Eynilə Paşinyan kimi.